Kanalımıza müraciət edən Novruz Dadiyev bildirir ki, o şəhid qardaşıdır. Qonşularının köməyi ilə ev tikir, evi tikən ustalar da şəhidə hörmət əlaməti olaraq məvacib alınırlar. Deyir ki, kənd sovet sədri sürücüsü ilə birlikdə tikinti gedən əraziyə gələrək bəzi hissələri dağıdıb. Şəxsi buna etirazını bildirdikdə isə sürücüsü Novruz Dadiyevə fiziki təzyiq göstərib. Həmin zaman tikinti ərazisində olan usta Əmralı Əmralıyev də deyilənləri təsdiq edib. Novruz Dadiyev iddia edir ki, bu problemlərin yaranma səbəbi onun tikili üçün rüşvət verməməsidir. Təfərrüatlar video reportajda. Şəhid Dadiyev Endon qardaşıyam. Qardaşım 21 sentyabr döyüşlər, 2-ci Qarabağ döyüşlərində qoşulub, Füzuli Xocavənd istiqamətində döyüşlərdə olub, 26 oktyabrda da şəhid olmuşdu. Mən bu ərazidə tikiş yapan zamanlarda ilk növbədə getdim birinci icra hakimiyyətinə müraciət elədim ki, bəs mənim 3 sot ərazim var, orada ev tikmək istəyirəm. İcra hökuməti yönləndirdi kənd sovetinə, yəni əraziyə baxış keçirsin ki, sonra tikişə icazə verirsən. Müraciət elədim kənd sovetinə, kənd soveti deyir ki, sizdə etibarnamədir, bəs gedin ki, alıq-satıq eləyin, sonra tikişə icazə verəsin. Getdim, alıq-satıqını da elədim, alıq-satıqını eləyəndən sonra təqdim elədim ki, kənd sovetinə bəs alıq-satıqını eləmişəm. Bir müddətdən sonra gəlib, heç nə cavab çıxmadı o sənəti təqdim eləyəndən sonra. 22-si, sentyabr, fevralın 22-si gəldilər, yaxınlaşdılar, qapıdan girən kimi sorğusuz sualsı. Heç bir şey özünü təqdim eləmədi, prosesi özümüz tanıyırdıq ki, kənd soveti idi, yaxınlarında olmuşduq da. Sorğusuz sualsı elə işi diyandırın, əlində heç bir sənəti olmadan işi diyandırın və kənd sovetinin birbaşa özü gəlib evimin divarını tutmuşdu. Və nə deyim, qonşular da müdaxilə eləyəndə ki, bəs şəhid ailəsi də uçurtmayın, eləməyin. Əlindən tutanda kənd sovetinin şoferi mənə başladı əl qol atmağa, şillə atıb yumruq atmışdı. Mən onu itələdim bu tərəfə, bəs uçurtmayın, qonşular zulümlə tikir də buranı. Niyə eləyirsiniz, bizə dəstək olur, siz bizə dəstək olmaqdansa, siz gəlib uçudursunuz. Şoferi oradan müdaxilə eləyir ki, bəs kənd sovetinə də... Şoferin adını bilinmir, təzə gəlib deyə bilinmir şoferin adı. Amma ki, kənd sovetin Məhmədov Azər Mehmanoğludur, kənd sovetinin özü. Gəldi elə birbaşa, sorğusuz sualsız gəldi, evin divarına təpiyi vurdu. Təpiyi vurandan sonra evi divarına uçurtdu, biraz onların üstündə gəlində danışanda. Kənd sovetin şoferi də qayıdı, deyir ki, bəs sən dövlət işçisiylə danışsan, eləyirsən. Deyirəm ki, bəs sən şofersən də, dur qırada, başçısınla danışıram. Elə onu demişsən ki, kənd sovetin şoferi mənə şillə atdı, ondan sonra yumruq atı, qonşularını da görür, ustalarını da görür. Mən də ki, onu... Şillə yumruq atanda mən də itələmişəm onu, harası dəymişdi, göyərmişdi sifət. Mən özümü müdafiə kimi elədim də xanam. Bəs ara adamlardan söz göndərir ki, bəs pul versin, tikişinə icazə verək də. Mən də onu deyirəm ki, bəs şofer sizi, mənim pulum yoxdur, pulum olsa deyilə usta tutardım ki, pulla işləyərdik də ustalar. Bəs qonşularım burada mənə dəstək olurlar, biri siment alırlar, biri qudaş alırlar, ustalar da əlindən gələn tikişi eləyirlər də burada. Onlar deyir ki, bizə nə aidəti var, bizim pulumuzu verin, sonra tikiş eləyin də. Burada ayrıca balqan ərəsində, ayrıca hasarı çəkənlərlə pul alırlar, ayrıca evində şambot tikənlərlə pul alırlar ki, bəs pulunuzu verin, işiniz görün də siz. Deyilir ki, mən sizi qoymayacam burada, bir daşı daş üstə qoymağa. Hətta yer gəlsə, mən traktorun qabağına da verəcəm bu evi. Qonşuların gücünü əlindən taxtana alıblar, uçudurlar, gücünü alıblar ki, bəs şəhidin evidir, niyə uçudursun? Mən özüm buradan... Gəldilər, bir partiyə uçudurlar, gedəndən sonra yenə gəlirlər, bir partiyə uçudurlar. Siz ev olmayanda? Ha, burada olmayanda gəlib bir partiyədə yenə uçudurlar. Endur dostumdur, qapı qonşumdur, bu da qardaşıdır, şəhid olub. Allah rəhmət eləsin şəhidlərimizə. Qardaşım, şəhid qardaşı ev tikdirir, gəlib evin zadını sürdürüb, belə hala salıb. Biz hamımız köməkli yeririk ki, evin tiksin, sinə köçsün, amma gəlib belə uçurdurlar. Mən burada ustalıq eləyirəm. Yəni, bez təmənnasız. Biz hal-hazırda fevral ayın 22-si burada öz işimizi görürdük. Kənd sovetliyi öz mavini ilə, şoferi ilə birbaşa qapını atmağından işi saxlayın. Saxlayın deyib, başladı, bax, o hörgünü yarıya qədər hörmüşdük. Təpiklədi, uçurtdu. Və biz qabağa gəldik ki, hətta əyəq altından mənim naparnik ustamı Acca qala yıxıladı. Biz dedik ki, hörmətsizlik eləməyində şəhid ailəsidir, şəhid qardaşıdır. Qonum qonşu hamı 50 manat verən, 100 manat verən, nə bilmək, qürbətindən sağ olsunlar, 200-300, belə hərə öz köməkliyini eləyir.
geldiler başladılar tutmağa. Uçurtdular da. Sonra ev yiyəsi qabağa geldi ki, mənəm də bu, mənəm şəhidin qardaşıyam. Başladı şoförüm buna əl qol atmağa. Biz də yaxınlaşdıqca hörmətsizlik də bu qədər hörmətsizlik olmaz. Bax bu simetin yanında itələdi hörgüyə tərəfi Noruzu. Şillə də atdı. O da Noruz da özünü müdafiə eləmək üçün əlindən itələdi. O da yıxıldı. Hə, aralaşdırdıq biz indi hörmət mərasimində dedik ki, olmaz da belə. Hətta ona baxmayaraq bizim özümüzü də hədələdi. Hə. Bizim özümüzü də hədələdi. Əgər buna icazə yox idisə, buna bir qanunla deyirsə, siftədəndən gələydi, deyirdi ki, bu. Gözlənilməz o bu aktı ki, gözləyir ki, bu boyda əziyyət çəksin. İstədiyi 1000 manatdırsa, bu başa çatanda 2000 istəsin. İstəyir də. Allah şahididir. 4000. Hə. 3-4 min pul istəyir. Bu da ki, bir cəmaat buna köməkli eləyir, cəmaat buna yardım eləyir. Bizim üç atası da yox. Bəlkə atası olsaydı düz deyə bizə şey olmazdı. Amma bu cür nə yaşı var bunun? Biz cəmaat buna köməkli eləyirik. Hətta ona baxmayaraq, biz ustalar da hədələməyə də var. Bəs sizi belləyəcəm 12-ci bölmə ilə hədələyir. Sabunçu rayonunun 12-ci bölməsi ilə. Hətta ona baxmayaraq 2 saatdan sonra biz burdan çəkilib gedəndən sonra palçığımız da qalmışdı, hər bir şeyimizi saxlatdırdı. Ona baxmayaraq ikinci səfər gəlib qonşu sağ olsun, qadınlığından texnika ilə gəlmək istəyirmiş. Gəlib bax o hissəni, o hissəni təzədən özü uçurub gedib. Məsələ ilə bağlı Sabunçu rayon icra hakimiyyətinin başçısı Adil Vəliyev ilə əlaqə saxladıq. Əvvəl tikintiyə başlayanda mən dedim ki, onu dayandırın. Çünki onun həmin tikintini aparmağa heç bir hüquq əsası yoxdur. Birincisi, onlara qanunla mənzil verilib dövmə tərəfindən. Zəramanada onlara yeni kompleksdə mənzil verilibdir. Və üç otaqlı. Və burada bu oğlanı gəlib özünə mənzil tikməyi, birincisi, bu şəhid ələ sayılmır. Şəhid ələ sayılır onun anası. Ona da mənzil verilibdir. Bu isə özü oğlan evli oğlandır, uşağı var, qəbullədin. Başladım ki, sən başa düşməlisən. Sən get çıxarış götürəcəm, ikinci mən sənə kömək eləyəcəm. Ona bütün istiqamət dedim. Dedim, sən daş da verəcəm, qum da verəcəm, simət də verəcəm. Ancaq sən dövlət torpağında tikinti barmağın qeyri-mümkündür. Bir dəfə dedim, bu başa düşmədi. Bizim sürücünün, deməli, İzra nümayəndəsi sürücünün vurdu, gözünün altını göyərtdi. Verdim polisə, polis çağırdı, bunu saxladı. Axırı dedim ki, şəhidin qardaşı deyib yoxdur, buraxın getsin. Buraxdı, getdi. Dedim də şahlar bu. Getdi yenə başa tikməyə, yenə xəbərdara verədim, gedim eşitmədi. Deməli, müqavimət göstərdi. Axırda mən məcbur oldum, onu, deməli, həm tikdiyini bir tək sözünü qoydum yerə. Çünki buna başladım ki, hər bir vətəndaşın, deməli, ev tikmək hüququ var. Bu şərtdən ki, onun ya istifadəsində, ya icarəsində, ya da ki, mülkiyyətində torpaq sahəsi olsun. Çıxarışı varsa, mən kömək eləməyə hazıram. Əlavə olaraq məsələ ilə bağlı Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsi ilə də əlaqə saxladıq. Oradan isə bizə vətəndaşın polis şöbəsinə yaxınlaşmalı olduğu və ərizəsi ilə bağlı araşdırma aparılacağı bildirildi.